Salam, vaxtınız xeyir. Yeni ilin ilk qida bələdçisi efirdədir. Studiyada Aysel Fərziyevadır. AYR24 telekanalı ilə Qida Təhlükəsizliyi Agentliyinin birgə layihəsini izləyirsiniz. Əvvəlcə anonslara nəzər yetirək. Avropa İttifaqının qanunvericiliyində idxal prosedurları ilə bağlı bir sıra dəyişikliklər edilib. Qida Təhlükəsizliyi Agentliyi bununla bağlı fındıq ixracı ilə məşğul olan sahibkarlara xəbərdarlıq etdi. Son dövrlərin ən aktual problemlərindən biri olan piylənməyə səbəb nədir? Piylənmə ilə necə mübarizə aparmaq olar? Mütəxəssislər danışacaq. Birazdan qida bələdçisində. Kütləvi informasiya vasitələrində qida zəhərlənmələri ilə bağlı yayılan məlumatlar həqiqəti əks etdirirmi? Qida zəhərlənməsi nədir və necə baş verə bilər? Qida Təhlükəsizliyi Agentliyinin rəhbərliyinin regionlarda sahibkarlarla görüşləri davam etdirilir. Növbəti regional müşavirə agentliyin sədrinin mavini Rəşad Mafusovun iştirakı ilə keçirilib. Tovuzda qida sahəsində fəaliyyət göstərən sahibkarlarla görüş keçirildi. Tədbirdə Qida Təhlükəsizliyi Agentliyinin sədri mavini Rəşad Mafusov, əhalinin təhlükəsiz qida məhsulları ilə təmin olunması istiqamətində son illər həyata keçirilən tədbirlər barədə məlumat verdi. Qida sənayesi sektorunda müasir standartların tətbiqindən danışan Rəşad Mafusov, idxal-ixrac əməliyyatları zamanı qida məhsullarının təhlükəsizliyinin təmin olunmasında nəzarət imkanlarının genişləndiyini vurğuladı. Agentlik yarandığı gündən biz daim sahibkarlarla müxtəlif formatda görüşlər təşkil edirik. Hal-hazırda da agentliyin rəhbər işçiləri tərəfindən də bütün bölgələri gezilir. Sahibkarlarla daha ünvanlı sualların cavablandırılması üçün və maarifləndirilməsi üçün eyni zamanda da əsas məqsədlərdən biri şəffaflığı təmin edilməsi ilə bağlı. Niyə görə? Çünki sahibkarlar da rəhbərliyə əl çatanlığı daha da artırırıq. Nəsə sualları varsa, təklifləri varsa onun yerində müzakirə edirik və ona baxmayaraq ki, çoxsaylı görüşlərimiz olub. Bugünkü bizim görüşümüz də çox effektiv, faydalı sayıram. Çünki yeni qanunvericiliyin əlaqədar suallar verirdilər. İdxalla əlaqədar, ixracla əlaqədar bizim laborator fəaliyyətlərinə bağlı, o cümlədən Qida Təhlükəsizliyi Agentliyinin, Qida Təhlükəsizliyi İnstitutu publi hüquqi şəxsin yəni xidmətləri haqqında maraqlanırdılar və çox faydalı yəni, suallara ünvanlandırdıq. Mənə elə gəlir ki, bir çox suallara cavablarını tapdılar və bundan sonra nə addımlar atılmalısa artıq daha da bəlli oldu. Tədbirdə sahibkarları maraqlandıran məsələlər müzakirə olunub. Heyvan sağlamlığı sahəsinə nəzarət sisteminin formalaşdırılması, heyvan kəsiminin tənzimlənməsi, bitkiçilik məhsullarının zərərli orqanizmlərə qarşı mübarizə tədbirlərinin aparılmasının vacibliyi diqqətə çatdırıldı. Eyni zamanda zərərli orqanizmlərə qarşı istifadə olunan kimyəvi maddələrin ən son həddə istifadə olunması, bu zaman norma və qaydalara riayət olunması tövsiyə edildi. Sahibkarların məhsullarını istehsal etdikdə və yaxud da ixraz etdikdə olan problemləri bu gün Azərbaycan dövlət krizdə təhlükəsizlik agentliyi Tovuz rayonuna gəlməkdə yəni sahibkarlar çox razıdırlar ki, onlar olan istehsalda və ixracda olan problemləri Qida Təhlükəsizliyi Agentliyinə olan əlaqələri daha sıx birləşdirir. Qida idarəsi ilə əlaqə saxlayırıq. Onların nümayəndələri ilə mütəmadi ərazilərdə oluruq və onlarla qarşılıqlı işləyirik. İşimizi onlarla birlikdə yüksək səviyyədə qururuq ki, satın alan təşkilatlarda götürülən məhsullardan heç bir narazılıq hallar olmasın. Tədbirdə heyvan sağlamlığı və dövlət baytarlıq nəzarəti sayəsində münasibətlərdə şəffaflığın və operativliyin təmin edilməsi mövzusunda fikir mübadiləsi aparılıb. Sahibkarları maraqlandıran suallar cavablandırıldı. Sonra Rəşad Mafusov şəxsi müraciətlərlə bağlı sahibkarlarla fərdi görüşərək onları dinlədi. Ağcabədidə fermerlərlə maarifləndirici seminar müşavirə keçirilib. Məqsəd dənli bitkilər və pambıq sahələrində 2020-ci il mövsümünə hazırlıq, xəstəlik və ziyanvericilərə qarşı mübarizə tədbirlərinin düzgün aparılması və bu zaman təhlükəsizlik qaydalarına riayət olunması, eləcə də yüksək məhsuldarlığın əldə edilməsidir. Tədbir iştirakçılarına aqrokimyəvi maddələr və pestisidlərdən düzgün istifadə qaydaları barədə məlumatlar verilib. Məqsədimiz budur ki, fermerlərimiz maariflənsinlər, daha çox informasiyaları olsun ki, preparatlarla işləyən zaman texniki təhlükəsizlik qaydalarına ciddi əməl eləsinlər. Deməli, fermerlər birinci növbədə deməli,
etiketləri, yarlıqları normal olan preparatlardan istifadə etməlidirlər. Əgər hər hansı bir qablaşmada problem görürlərsə və yaxud da hər hansı bir yarlığın həmin yerində olmaması və yaxud da preparatın saxta olması ilə bağlı hər hansı bir şübhəli hal olarsa, o zaman bizim qaynar xəttə zəng eləyib minic xidmətinə müraciət edə bilərlər. Fındıq ixracı ilə məşğul olan sahibkarlara müraciət edib Qida Təhlükəsizliyi Agentliyi. Müraciətdə bildirilir ki, 22 oktyabr 2019-cu il tarixli Avropa İttifaqının komissiya tətbiqi qərarına əsasən Avropa İttifaqının qanunvericiliyində idxal prosedurları ilə bağlı bir sıra dəyişikliklər edilib. Belə ki, Avropa İttifaqına məhsul ixrac edən sahibkarlıq subyektləri məcburi qaydada ticarətə nəzarət və ekspert sistemində qeydiyyata düşməlidirlər. Müvafiq dəyişiklik artıq 14 dekabr 2019-cu il tarixindən qüvvəyə də minib. Ölkəmizdən Avropa İttifaqına fındıq məhsulları ixrac edən sahibkarlara bildirmək istəyirik ki, Avropa İttifaqının idxal prosedurları da bağlı baş vermiş dəyişikliklərə əsasən cari ilin 14 dekabr tarixindən etibarən bütün ixracatçı şirkətlər Avropa İttifaqının elektron sistemi olan Traces-də qeydiyyata düşməlidirlər. Bundan sonra isə istifadəçilər öz şirkətlərini qeyri-heyvan mənşəli qida və yem müəssisəsi kimi qeydiyyata alırlar və müvafiq dəyişikliyə əsasən əvvəllər məhsul partiyasını müşahidə edən və kağız formasında verilən ümumi giriş sənədi artıq Traces sistemi vasitəsilə elektron qaydada məhsulun giriş edəcəyi Avropa İttifaqının sərhəd keçid məntəqəsinə göndərilməlidir. Bunun üçün sahibkarlar Avropa İttifaqının web səhifəsinə daxil olaraq qeydiyyatdan keçə bilərlər. Qida Təhlükəsizliyi İnstitutunun elmi kütləvi jurnalı Süfrə Azərbaycan Dövlət Neft və Sənaye Universitetində təqdim edilib. Tədbirdə çıxış edən İnstitutun İdarə Heyətinin sədri Mavini Cəmal Quliyev əvvəlcə Qida Təhlükəsizliyi Agentliyi və İnstitutunun eləcə də laboratoriyaların fəaliyyət istiqamətləri, ölkədə yeni qida təhlükəsizliyi sisteminin qurulması istiqamətində görülən işlər barədə məlumat verib. Süfrə jurnalı ilə bağlı danışan Cəmal Quliyev bildirib ki, jurnalın təsis edilməsində məqsəd əhalinin sağlam qidalanma, qida təhlükəsizliyi ilə bağlı maarifləndirilməsi, həmçinin əhalinin təhlükəsiz qida ilə təmin olunması, bu istiqamətdə dövlət miqyasında həyata keçirilən tədbirlər barədə məlumatların geniş ictimaiyyətə çatdırılmasıdır. Bildirilib ki, jurnalın hər sayında müxtəlif oxucu kateqoriyası üçün maraqlı məlumatlar, qida təhlükəsizliyi ilə bağlı ölkəmizdə aparılan elmi araşdırmalar, qida məhsulları alarkən diqqət etməli olduğumuz məqamlarla bağlı maarifləndirici mövzular yer alır. Süfrə jurnalının artıq 2 nömrəsi çapdan çıxıb və hazırda jurnalın növbəti sayı çapa hazırlanır. Tədbirdə universitetin aidiyyatı fakültələrində təhsil alan tələbələrin AKTİ-də təcrübə proqramlarına cəlb edilməsi, eləcə də Ali Təhsil Ocağında qida mühəndisliyi ixtisasının yaradılmasının əhəmiyyəti barədə fikir mübadiləsi aparılıb və sonda tələbələri maraqlandıran suallar cavablandırılıb. Son dövrlər kütləvi informasiya vasitələrində qida zəhərlənmələrinin artması ilə bağlı məlumatlar yayılır. Amma bu məlumatlar nə qədər həqiqəti əks etdirir? Baxın, bu sual doğurur. Elə ona görə də bu suala aydınlıq gətirmək üçün bu mövzunu bugün müzakirə edəcəyik. Studiyamızın qonağı Qida Təhlükəsizliyi Agentliyinin sədrinin mavini Balarəhim Quliyevdir. Balarəhim müəllim, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızda. Mən artıq qeyd etdim, Balarəhim müəllim, kütləvi informasiya vasitələrində son dövrlər xüsusilə belə xəbərlərin sayı artır. Tamaşaçılar da yəqin ki, tez-tez rastlaşırlar belə məlumatlardan ki, qida zəhərlənməsi qeydə alındı və s. Ümumiyyətlə, istərdim əvvəlcə bir aydınlıq gətirək ki, zəhərlənmə nədir, qida zəhərlənməsi nədir, daha sonra mövzuya davam edərik. Təşəkkür edirəm. Həqiqətən son dövrlər kütləvi informasiya vasitələrini bir mövzu kimi zəbt edib qida zəhərlənmələri. Ümumi zəhərlənmələrdən danışsaq, zəhərlənmələr ümumiyyətlə orqanizmə zəhərləyici agentin düşməsi nəticəsində orada baş verən patoloji hallara deyilir. Zəhərlənmələr müxtəlif ola bilər. Qida mənşəli, qeyri-qida mənşəli, toksiki zəhərlənmələr, dəm qazından zəhərlənmələr. Yəni, zəhərlənmələrin spektri çox genişdir. Ümumiyyətlə, zəhərlənmələr, zəhərli agentlər orqanizmə müxtəlif yollarla daxil ola bilər. Yuxarı tənəfüs yolları, dəri seyirli qişalar, ağız boşluğu vasitəsilə, parenteral dediyimiz iynə vurmaq vasitəsilə zəhərli agentlər orqanizmə daxil ola bilər. Kliniki gedişinə görə zəhərlənmələr kəskin və xroniki olmaqlı iki yerə bölünür. Kəskin zəhərlənmələr zəhərləyici agentin böyük miqdarının bir dəfəyə orqanizmə düşməsi nəticəsində baş verir. Bu zaman xəstəliyin gedişi çox sürətli olur və
simptomlar qabarıq şəkildə özünü biruzə verir. Xroniki zəhərlənmələrdə isə zəhərləyici agent dəfələrlə kiçik miqdarlarda uzun müddət ərzində orqanizmdə toplanır və bəlli bir miqdara gəldikdən sonra orqanizmin fizioloji funksiyalarını pozmuş olur. Zəhərlənmələr zamanı meydana çıxan simptomlar baş ağrısı, baş gicəllənməsi, ürək bulanma, qusma, mədə bağırsaq pozuntusu, ishal, ürək ritminin pozulması, qulaqlarda küyük, görmənin ikiləşməsi, səsin tutulması, tıntıllıq, bəzən hətta qız olmalar və s. proseslər, simptomlar meydana çıxa bilər. Göründüyü kimi bu simptomlar çox geniş spektrli simptomlardır. Mənşəyinə görə isə zəhərlənmələr dediyim kimi qida və qeyri-qida tipli zəhərlənmələr ola bilər. Ona görə də baş vermiş hadisənin zəhərlənmə olub-olmaması və yaxud da qida, qeyri-qida zəhərlənmə olub-olmaması üçün mütləq şəkildə bu simptomlar diferensiyasiya olunmalıdır. Xəstəliyin klinikası nəzarətə götürülməlidir, anamnezlər toplanmalıdır, xəstələrdən nümunələr götürülüb laborator müayinə olunmalıdır. Yalnız bundan sonra xəstəliyin zəhərlənmə və yaxud da digər xəstəlik, zəhərlənmədirsə qida tipli və yaxud da qeyri-qida tipli zəhərlənmə olması haqqında bir fikir yürütmək olar. Balarəhmən, ümumiyyətlə, mən əvvəldə də qeyd etdim. Bildirirsiniz ki, ancaq araşdırma apardıqdan sonra bilmək olar ki, bu qida zəhərlənməsidir. Amma çox təəssüflər olsun ki, bugün biz bunu belə müşahidə etmirik. Bütün kütləvi informasiya vasitələrində əhaliyə yanlış məlumat çatdırılır. Kimisə biraz baş ağrıyan kimi deyirlər, qidadan zəhərləndi və bunu bütün media tirajlayır. Nədir buna səbəb? Qida təhlükəsizliyi agentliyi kimi biz də təbii ki, medianı həmişə izləyirik. Çünki ümumiyyətlə, kütləvi informasiya vasitələrində toplanan məlumatlar, kütləvi informasiya vasitələri tərəfindən gələn məlumatlar bizim üçün çox əhəmiyyətlidir. Biz öz gələcək işlərimizi qurarkən kütləvi informasiya vasitələrindəki məlumatlardan istifadə edirik. Və buna görə də biz hətta kütləvi informasiya vasitələrinə bir qədər də minnətdarıq, çünki onlar bizim işimizdə müəyyən korrektələr də etmiş olurlar. Lakin təəssüflər olsun ki, bu qida zəhərlənmələri mövzusunda və digər bəzi mövzularda kütləvi informasiya vasitələrində tez tələsik, əsaslandırılmamış, heç bir tədqiqata söykənməmiş məlumatlar yayılır. Xüsusilə bu qida zəhərlənmələri mövzusunda. Təsəvvür edin ki, ani bir fəsad baş verən kimi bu məlumat kütləvi informasiya vasitələri ilə geniş şəkildə tirajlanır və əhali arasında yanlış bir informasiya formalaşır. Amma sonrakı tədqiqatlar, araşdırmalar göstərir ki, baş verən pozuntu heç sən demə qida zəhərləməsi deyilmir, yayımlanan məhsul ümumiyyətlə hadisədə heç bir rol oynamayıb, sonda nə olur? Əhali arasında çaşqınlıq yaranır, məyusluq yaranır hər hansı bir qrup qida məhsullarına qarşı əhali arasında. Ona görə də biz qida təhlükəsizliyi agentliyi olaraq daima kütləvi informasiya vasitələrinə, əlaqədar təşkilatlara müraciət edirik ki, tez tələsik təsdiq olunmamış informasiyaları yaymaqdan çəkinsinlər. Mən istərdim elə fürsətdən istifadə edərək məsələnin əslində heç də belə olmadığını bir rəqəmlərlə də göstərə bilirik. Statistik bir rəqəmlər varmı? Nə qədər müraciət daxil olub, hansı, neçəsi, qida zəhərlənməsidir, neçəsi deyil? Yəqin ki, bu daha da əsaslandıracaq bizim fikirlərimizi. Var təbii ki, verilən məlumata görə qida zəhərlənmələri ilə əlaqədar 447 məlumat daxil olub, 174-ü bunlardan təsdiq olunub. Amma aylar üzrə mən sizə müəyyən məlumatı vermək istəyirəm ki, artıq tamaşaçıda bu məlumat formalaşsın, bəli, sual qalmasın. Məsələn, iyul ayında 34 təcrübə bildiriş daxil olub, bundan yalnız 10-u, qida zəhərlənməsi kimi təsdiq olunur. Bu 29% civarında bir şeydir. İyul ayında 59-dan 18-i, avqust ayında 63-dən 22-si, sentyabr ayında 77-dən 16-sı, bu 20%-dir. Oktyabr ayında 31-dən 9-u, noyabr ayında 50-dən 10-u. Yəni, aylar üzrə də böləndə belə qida zəhərlənmələri, təsdiq olunmuş qida zəhərlənmələri 20-30%-dən artıq olmur. Yəni, belə çıxır ki, ictimaiyyətə verilən informasiyanın 4-dən 1-i həqiqidir, 4-dən 3-ü isə yanlış informasiyadır. Ona görə də kütləvi informasiya vasitələri həqiqətən bu məsələlərdə
məsuliyyətli olmaq. Qeyd etdiniz ki, müraciətlər daxil olur, araşdırılır və artıq nəticədə bəlli olur ki, bu qida mənşəli zəhərlənmədir, yoxsa yox. Bəs araşdırma necə aparılır, hansı formada müəyyən edilir? Hər bir daxil olan təcili bildirir, bizim epidemiologlar tərəfindən araşdırılır. İstər hələ təsdiq olunmuş olsun, olunmamış olsun, araşdırma nəticəsində anamnezlər toplanır xəstələrdən, kliniki gedişə baxılır, xəstəlik tarixlərinə baxılır. Şübhəli məhsul qismində əgər məhsul varsa, onlar laborator müayinələrə cəlb olunur və sonunda artıq bir nəticəyə gəlinir ki, bu, qida zəhərlənməsidir və yaxud da qeyri-qida zəhərlənməsidir. Mən istərdim, Bala Rəhməm, elə söhbətin bu yerində bir daha, yəni, belə deyim, rəqəmlər də onu göstərir ki, həqiqətən də daxil olan məlumatların çox cüzi hissəsi qida zəhərlənmələridir, amma biz, belə deyək, həmkarlarım, eyni zamanda kütləvi informasiya vasitələrində bu məlumatlar yanlış gedir, ona görə bir daha üzümüzü kütləvi informasiya vasitələrinin nümayəndələrinə tutub deyək ki, araşdırmaların nəticələrini gözləsinlər, ən azından cəmiyyət arasında çaşqınlıq yaratmamaq üçün nəticələr bəlli olduqdan sonra yalnız bu qida zəhərlənməsidir. Azərxan, bir məsələni də vurgulamaq istəyirəm. Bu da çox vacib məqamdır. Mən bayaq dedim ki, 174 zəhərlənmə ilə ərzində öz təsdiqini tapıb. Ancaq bayaq klassifikasiya verəndə zəhərlənmələrə demişdi ki, bu zəhərlənmələr məişət tipli və təsərrüfat tipli ola bilir. Təsdiq olunmuş zəhərlənmələrin, qida zəhərlənmələrinin 90%-dən də yuxarısı məişət tipli zəhərlənmələrdir. Yəni, ev şəraitində qidalar hazırlanarkən, onlar saxlanarkən, saxlanma rejiminə əməl olunmadı, şəxsi giyana qaydalarına əməl olunmaması nəticəsində baş verən zəhərlənmələrdir ki, bunlar da dediyim kimi ümumi zəhərlənmələrin hətta 90%-ni təşkil edir və biz statistik olaraq epidemioloqlarımızın anamnez olaraq topladığı məlumatları da ümumiləşdiririk ki, sonradan qida zəhərlənmələrinin daha çox hansı səbəblərdən baş verdiyini həm məlumat olaraq belə ki, bu istiqamətdə marifləndirmə tədbirlərimizi gücləndirək. Çox maraqlı bir səhnə yaranır. Verilən cavablardan, o zərər çəkmişlərin verdiyi cavablardan hiss olunur ki, onlar hətta o qəbul etdikləri qidanın keyfiyyətindən şübhəli olublar belə. Amma yenə də buna baxmayaraq, məsələn, elə cavablar olur ki, turşuya qoyulmuş pomidor, xiyar turşuları olur. Onların balonun qapağı atıb ancaq onu yenə yiyiblər, qəbul ediblər. Yəni, birbaşa hər şey həm də istehlakçıdan asılıdır. Qəbul etdiyi qidanın təhlükəli olduğunu bilə bilə. Verilən cavabları biz ümumiləşdirmişik, mən o cavabları gətirmişəm sizə. Burada, deməli, təsəvvür edin ki, adam deyir ki, həyətimizə balıq gətirmişlər, biz onu qəbul etdik, aldıq. Balığın əti yumuşalmışdı, bir az da kənar qoxu gəlirdi, amma ona baxmayaraq yenə qəbul etdik. Və yaxud da deyilir ki, qidanı soyuducuya qoymadıq ki, bir müddətdən sonra qızdırıb yiyəcəyik beləyə. Rayondan məhsullar gəlmişdi, uzun müddət soyucudan kənarda onu qəbul etdik. Yəni, bu cavablardan görsənir ki, hətta insanlar məhsulun keyfiyyətinə şübhəli olublar. Amma buna baxmayaraq onu qəbul ediblər. Bəs mənşəyi məlum olmayan məhsullardan danışarkən, tamaşaçılarımız üçün də aydın olsun, hansılardır mənşəyi məlum olmayan məhsullar dedikdə, biz nəyi nəzərdə tuturuq? Mənşəyi məlum olmayan məhsul dedikdə, istehsalçısı, istifadə tarixi, son istifadə müddəti bilinməyən, qablaşdırması olmayan, istehsal şəraiti və sağlamlıq vəziyyəti necə olan şəxslər, hansı vəziyyətdə olan şəxslər tərəfindən istehsal olunduğu bilinməyən məhsullara mənşəyi məlum olan məhsullardır deyilir. Qida Təhlükəsizliyi Agentliyi daima mənşəyi məlum olmayan məhsulların alınmaması, bunların istehlak olunmaması ilə əlaqədar kütləvi informasiya vasitələri ilə istehlakçılarımıza daima müraciətlər edir. Lakin müşahidələr göstərir ki, bu mənşəyi məlum məhsulların satışının tamamilə qarşısını almaq mümkün olmur. Təbii ki, agentlik bu fəsadları görür və əlaqədar qurumlara bu mənşəyi məlum olmayan məhsulların satışının qarşısını alınması məqsədi ilə rəsmi müraciətlər edir. Bununla da yetinməyərək biz həmin qurumlarla bir yerdə mütəmadi olaraq reydlər təşkil edirik. Amma mənşəyi məlum olmayan məhsullar adətən xüsusi bir stasionar yeri olmayan
bir satış növü olduğuna görə, çünki bəzən bunlar avtomobillərin yük yerlərindən satılır, çantalardan, kisələrdən, binaların həyətlərindən belə satıldığına görə, ona görə bu satış formasını, bu ticarət formasını təqib edib tam aradan qaldırmaq ümumiyyətlə çox çətin bir mövzuya çevrilib. Dünya praktikasını öyrənərkən də biz hətta bu mənşəyi məlum olan məhsulların satışının qarşısının alınmağın hər hansı bir mexanizmini görmürük. Burada bir təsirli vasitə yalnız ictimai nəzarətdir. Tələb və təklif anlayışı var. Əgər tələb olmasa, təklif öz-özündə aradan getməlidir. Yəni, belə çıxır ki, əgər o mənşəyi məlum olmayan məhsullar istehlakçılar tərəfindən alınmasa, istər-istəməz onu satan insan aradan gedəcək və ticarətin məhsullarını sata bilmədiyinə görə artıq bu qanunsuz əməllərindən əl çəkmiş olacaqdır və mənşəyi məlum olmayan məhsulların satışına aid olan məqamlardan biri də yol kənarlarında, həyətlərdə, şəraiti olmayan yerlərdə, baytar nəzarətindən kənarda ətlərin, heyvanların kəsimi və orada da satışı mənşəyi məlum olmayan məhsullara aid, o kateqoriya aid edilir. Biz bununla əlaqədar da müxtəlif mübarizə tədbirləri həyata keçirdirik müəyyən qurumlarla birlikdə. Lakin yenə də bizim əhalidə belə bir fikir formalaşıb ki, gözümün qabağında kəsilib. Çox təəssüf ki. Obrazında belə bir ifadə işlədilər, gül kimi ətdir. Amma bu yanaşma çox kökündən yanlış bir yanaşmadır. Çünki heyvanların keçirdiyi infeksion xəstəlikləri gözlə görmək bəzən mümkün deyil. Bayaq vurğuladığım kimi o xroniki zəhərlənmələr ki var idi deyirdim. O, məsələn, heyvanların heyvan mənşəli məhsullarda baytarlıq preparatlarının, vaksinlərin qalıq miqdarları ola bilər. Həmin baytarlıq preparatları heyvanın orqanizmindən çıxmağı üçün müəyyən müddət lazımdır. Əgər o müddət gözlənilmədən heyvanlar kəsilərsə və əti satılarsa, onu alıb istifadə eləmiş istehlakçı həmin baytarlıq preparatlarının vaksinini öz bədəninə qəbul eləmiş olur. Yəni, bu məsələlərə diqqət yetirmək lazımdır. Ona görə də Qida Təhlükəsizliyi Agentliyi daima istehlakçıları maarifləndirir ki, belə məhsulları almasınlar. Və son olaraq da bir məsələni vurğulayım. Mənşəyi məlum olmayan məhsulların satışından baş verən fəsadlar bir neçə gün bundan qabaq geniş ictimaiyyətə də məlum oldu. Mənşəyi məlum olmayan spirtli içkilərdən təəssüflər olsun ki, iki nəfər dünyasını dəyişdi, bir nəfər isə ciddi xəsarət aldı. Çox qısa müddət ərzində bu zərərli məhsulun arealı müəyyənləşdirildi, o məhdudlaşdırıldı. Qida Təhlükəsizliyi Agentliyinin Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarında həmin məhsulların keyfiyyəti, təhlükəsizliyi göstəriciləri yoxlandı və aşkar olundu ki, həmin məhsullarda hətta 76.6% metanol spirti var imiş. Bu da çox öldürücü bir dozadır. Amma Qida Təhlükəsizliyi Agentliyinin və Respublika Prokurorluğunun əməkdaşlarının gecəli gündüzlü fəaliyyəti nəticəsində bu hadisənin qarşısı alındı. Araşdırmalar zamanı bir ambardan 10.000 ədəd boş spirtli içki butulkaları tapıldı. Bu, o deməkdir ki, əgər bunun qarşısı alınmasaydı, potensial olaraq 20-30.000 insan bundan zəhərlənib, hətta müəyyən xəsarət ala bilərdi. Budur mənşəyi məlum məhsulların qarşıya çıxan fəsadları. Ona görə də ictimai nəzarət olmalıdır. Ona görə də istehlakçılar, bayaq sizin də vurğuladığınız kimi, özləri, özlərinin qidalandığı məhsulların keyfiyyətinə də və mənşəyinə də diqqət eləməlidir. Təşəkkür edirəm sizə, Bala Rahim müəllim, gəldiyiniz üçün və belə deyək, hamıda çaşqınlığa səbəb olan bəzi məsələlərə aydınlıq gətirdiyiniz üçün minnətdarıq sizə.
Çox sağ olun. Biz də davam edirik, hörmətli tamaşaçılar və nəzərinizə çatdırmaq istəyirəm ki, studiyamızın qonağı Qida Təhlükəsizliyi Agentliyinin sədrinin müavini Balarəhim Quliyev idi. Biz qida zəhərlənmələrindən danışdıq. Daha doğrusu, son dövrlər kütləvi informasiya vasitələrində çox geniş şəkildə yayılan qida zəhərlənmələri, hansı ki, qonağımız da artıq aydınlıq gətirdi ki, bunların çox böyük hissəsi əslində qida mənşəli zəhərlənmələr deyil və ona görə bir daha üzümü sizə tuturam, hörmətli tamaşaçılar və nəzərinizə çatdırmaq istəyirəm ki, qida təhlükəsizliyi agentliyi də nəzərinizə çatdırır ki, mütləq əgər istehlak etdiyiniz qida məhsulunun tərkibi ilə, təhlükəsizliyi ilə bağlı hər hansı şübhəniz varsa, bu zaman qida təhlükəsizliyi agentliyinin 1003 çağrı mərkəzinə zəng edin, məlumat verin və əmin olun ki, müraciət etdiyiniz vaxtdan dərhal sonra araşdırmalara başlanılacaq, qanunvericiliyin tələbləri çərçivəsində tədbirlər görüləcək və ən yaxşı nəzarətçi elə siz özünüzsüz, özünüzü, öz ailənizi, sevdiklərinizi qida zəhərlənmələrindən və digər bütün risklərdən elə siz özünüz qoruya bilərsiniz. Qida bələdçisinə baxırsınız. Yayda hazırlayıb, qışda geniş şəkildə istehlak etdiyimiz konservləşdirilmiş məhsullar düzgün istehlak edilmədikdə orqanizmimiz üçün çox ciddi fəsadlara səbəb ola bilər. Odur ki, nəzərinizə çatdıraq ki, məhsul konservləşdirilərkən ev şəraitində bəzi qaydalara mütləq əməl edilməlidir. Hansı qaydalardır bunlar? İndi qida bələdçiləriniz danışacaq. Konservləşdirilmədən geniş istifadə olunmasına baxmayaraq, bu emal prosesi xüsusi diqqət və nəzarət tələb edir. Emal zamanı hər hansı bir səhv məhsulun istehlak xassələrinə və insan sağlamlığında ciddi problemlər yarada bilər. Buna görə də istehsalçılar məhsulların konservləşdirilməsində təhlükəsizlik tədbirlərini bilməli və onlara ciddi əməl etməlidirlər. Bunun üçün istifadə edilən tara və qablaşdırıcı materialların tərkibində insan sağlamlığına zərərli və toksiki maddələr olmamalıdır. Konservləşdirilmiş ərzaq məhsullarının saxlanılması zamanı baş verə biləcək mənfi prosesləri minimuma endirmək məqsədi ilə saxlanma şərtlərinə əməl edilməlidir. Əks halda bu ciddi fəsadlara gətirib çıxara bilər. Məhsullar yaxşı yuyulmalıdır. Çünki bu zaman konservləşdirmədə əsasən zəhərlənmə halları iki halda baş verə bilər. Var kimyəvi zəhərlənmələr var və mikrobioloji zəhərlənmələr var. Kimyəvi zəhərlənmələr adətən nə zaman baş verir? Həmin meyvə tərəvəzlərinin üzərindəki aqrokimyəvi maddələr və ya pestisidlər yaxşı yuyulmadığı təqdirdə bu məhsullar konservləşdirilmiş məhsul şəklində artıq ərsiyə gələrkən bu tip məhsullardan istifadə nəticəsində bu kimyəvi zəhərlənmələr yol aça bilər. Və bir də vardır ki, mikrobioloji zəhərlənmələr bu əsasən daha çox ikinci amil, yəni texniki normal onların gözlənmədiyi zaman ərsiyə gəlir. Bu artıq konservləşdirilmiş məhsullara çox ciddi zəhərlənməyə səbəb olan botulizm xəstəliyinin törədicisi olan Clostridium botulinum bakteriyasının məhv olmamasına səbəb olur. Bu bakteriyalar bildiyiniz kimi özündən çox güclü toksik maddələr ifraz etdiyi üçün belə məhsullarla insanlar istehlak etdiyi zaman bu artıq orqanizmdə ciddi zəhərlənmələr səbəb ola bilər ki, belə halların qarşısını almaq üçün vurğuladığım texniki normalar gözlənilməlidir. Paytaxt sakinləri arasında apardığımız sorğu nəticəsində məlum oldu ki, konservləşdirilmiş qidaları istehlakçılar əsasən özləri hazırlayır. Ənənəvi olaraq pomidor, xiyar tutmasından gedirsə söhbət, bunu evdə eləyirlər, almağa ehtiyac yoxdur. Amma digərinə qaldıqda, məsəl üçün, ət məhsulları yox. Allah şükür, bir bolluq da ona ehtiyac yoxdur. Özüm hazırlayıram. Mən məsləhət görərdim ki, çox istifadə eləməsinlər. Mütəxəssislər deyir ki, istehsal zamanı sanitar-gigiyenik rejimlərə, sterilizasiya parametrlərinə, saxlanma rejiminə və ya taranın hermetikliyinə düzgün əməl edilməlidir. Əks halda konservlər tez xarab olur. Məsələn, botulin toksinləri əmələ gəlmiş məhsullarda toxumalar yumşalır, yad qoxu və qaz yaranır. Nəticədə konserv bankaları şişir və bombaj əmələ gəlir. Bu da botulizm toksini ilə yoluxmuş məhsulu xüsusilə təhlükəlidir. Yaxşı olar ki, maksimum konservləşdirilmiş məhsul üçün yararlılıq müddəti 1 il nəzərə alınsın, istər mürəbbələr olsun, istər kompotlar. Çünki növbəti ilə keçdiyi təqdirdə artıq bu məhsul zaten konservləşdirildiyi üçün öz qida dəyərini müəyyən qədər itirmiş hesab olunur. Lakin zəhərlənmə hallarının baş verməməsi üçün sadaladığımız əlamətlərdən hər hansı biri rast gəlinərsə, bu məhsullardan müəyyən qədər uzaq durmaq məsləhətdir. Mikroorqanizmlərin konservləşdirilmiş məhsullara təsir etməsini, eləcə də bombaj baş verməsinin qarşısını almaq üçün müxtəlif üsullardan istifadə olunur. Buna misal olaraq sterilizasiya və tindalizasiya proseslərini göstərə bilərik. Sterilizə mikrobların məhv edilməsi məqsədi ilə konservlərin lazımi temperaturda hazırlanmasıdır.
Qida bələdçisi efirdədir. Son vaxtlar insanlar arasında artıq çəki və piylənmə halları daha çox müşahidə olunur və bundan əziyyət çəkən bəzi insanlar hətta depressiyaya düşür, kökəlmənin qarşısını almaq üçün müxtəlif vasitələrə əl atırlar, hətta yanlış pəhrizlərə üst tuturlar, hansı ki bu da sonda insan orqanizmi üçün çox ciddi fəsadlara gətirib çıxara bilər. Ona görə də biz məsələ aktual olduğu üçün qida bələdçisində bu həftə məhz bu mövzuya toxunmuşuq. Studiyamızın qonağı ilə müzakirə edəcəyik bu məsələni və həll yollarını. Qonağımız həkim dietoloq, piylənmə üzrə mütəxəssis Əsmər xanım Kərimlidir. Əsmər xanım, xoş gəlmisiniz, xoş gördük sizi studiyamızda. Təşəkkür edirəm. Əsmər xanım, artıq mən bildirdim və siz də təsdiqləyərsiniz, siz də razılaşarsınız ki, son dövrlərin ən ciddi problemlərindən biridir bu artıq çəki və piylənmədən əziyyət çəkmək. Ümumiyyətlə piylənmə nədir, istərdim bir ona aydınlıq gətirəsiniz. Təşəkkür edirəm dəvətiniz üçün. Piylənmə nədir? Piylənmə ümumilikdə bədən pi toxumasının artmasıdır bədəndə. Bugün Ümumdünya Səhiyyə Təşkilatının və ya Dünya Piylənmə Federasiyasının tərifi ilə biz desək, piylənmə orqanizmdə xroniki, residivləşən və progressivləşən bir xəstəlikdir. Bugün piylənmə araşdırmalar da sübut edib, müalicələri də bu yöndən aparılır. Yəni, yüksək qan təzyiqi kimi, şəkərli, ikinci tip şəkərli diabet kimi xroniki xəstəlik olaraq qəbul edilir. Və düz qeyd etdiniz, son zamanların, son əsrin epidemiyası adlandırılır piylənmə. Təkcə onu demək yetərlidir ki, bugün 2016-cı ildə piylənmədən dünyanın 13% əhalisi əziyyət çəkirdisə, bu göstərici, qeyd dedim ki, 2016-da olan göstərici 75-ci ilə müqayisədə 3 dəfə artıqdır. Və əgər temp artım bu yöndə davam edərsə, 2030-cu ildə dünya əhalisinin yarısının artıq çəki və piylənmədən əziyyət çəkəcəyi proqnozlaşdırılır. Kifayət qədər ciddi rəqəmlərdən söhbət gedir. Əslində, bu çox böyük artım tempidir. Bəli və təəssüf ki, dünya trendlərinə uyğun olaraq Azərbaycanda da bu göstəricilər artıma doğru gedir. Son göstəricilərə əsasən Azərbaycanda əhalinin 50%-dən yuxarısı artıq çəki və piylənmədən əziyyət çəkir. Bu qadınlar arasında sırf piylənmə üzərindən danışırıqsa, qadınlar arasında bu təqribən 19%, kişilər arasında 17%-dir. Yəni, ümumilikdə bu kiçik rəqəm deyil təbii ki, əhalinin sanki 1/4 hissəsi artıq çəkidən əziyyət çəkir. Bəs səbəb nədir buna? Yəni, belə yüksək templə, sürətli templə davam etməsinin və əhali arasında geniş yayılmasına səbəblər nələrdir? Piylənmə multifaktorial bir xəstəlikdir. Yəni, bugün piylənmə artıq siz, bir şəxsin artıq yeyib və yaxud az fiziki aktivlik olmasından daha üstün, daha ağır bir xəstəlikdir. Biz sadəcə, belə deyək, əsas punktları qeyd etsək belə, biz 12 əsas səbəb deyə bilərik ki, burada insana bağlı faktorlar var və mütləq ki, ətraf mühitə bağlı faktorlar var. İnsana bağlı faktorlardan, məsəl üçün, insanın genetikasıdır, epigenetikasıdır, biz genetikanı dəyişmək iqtidarında deyilik, amma epigenetika nədir? Bu, bizim yaxın, belə deyək, keçmişdir. Bir ananın hamilə vaxtı, hətta qida vərdişləri, nə qədər çəki aldığı onun gələcəkdə övladına təsir göstərir. Bir insanın hormonal disbalansı ona təsir göstərən faktorlarda, həmçinin, amma burada ətraf mühitin faktorları var. Evet. Məsəl üçün nə? Bu, bugünkü qida industriyası. İnsan, bəşəriyyət heç vaxt hələ bu qədər çeşidlər arasında, seçim arasında qalmamışdı. İnsanların getdikcə paketli qidalara, hazır qidalara meyilli olması və seçimlərin artması, bu qidaların tərkibində də bilirsiniz ki, konservantların yüksək səviyyədə olması, duzun, şəkərin, yüksək kalorinin, trans yağlar dediyimiz yağların yüksək miqdarı darda olması piylənmənin qlobal cəhətdən artmasına səbəbdir. Həmçinin sosial rifahın artmasıdır. Yəni, belə deyək, fiziki aktivliyin azalmasında ümumi əhalidə rol oynayır. Bu da öz təsirini göstərir ümumi. Yəni, multifaktorial bir xəstəlikdir piylənmə. Bəs biz bundan necə mübarizə aparaq? Yəni, bu problemdən rastlaşmamaq üçün, üzləşməmək üçün profilaktikası hansı istiqamətdə olmalıdır? Burada xoş olan tərəf odur ki, biz problemi bildiyimiz kimi necə mübarizə aparacağımızı da bilirik. Əslində, belə deyək, nə ilə mübarizə apardığımızı bilirik. Punktlar əsas nədir? Ümumdünya Səhiyyə Təşkilatının, bu tək mənim tövsiyəm deyil, Ümumdünya Səhiyyə Təşkilatının verdiyi əsas tövsiyələri mən sizə deyim. Bu nədir? Sağlam qida seçimlərini etmək. Yəni, belə deyək, şükür ki, bizim adətlərimizə əsasən biz hələ də daha çox evdə qidalanmağa meyillidir əhali. Dünyada isə insanlar bundan uzaqlaşmaq
olmağa başlayıb. Yəni, qidaların evdə hazırlanması, sağlam qida seçimləri, mütləq ki, fiziki aktivlik. Bunun üçün də son vaxtlar bizdə yaranan parklarda da açıq idman meydançaları formalaşdırılıbdır. Fiziki aktivliyin artılması mütləqdir. Həmçinin tütün istifadəsindən uzaq durmaq, alkoqol istifadəsini azaltmaq və belə deyək, yalnız bu halda, yəni bir yönü, bir çıxış yolu yoxdur. Multifaktorial bir xəstəlik olduğu kimi yanaşma da hər tərəfli olmalıdır. Aha. Yalnız bu halda profilaktikası mümkün olur. Əsmər xanım, belə bir məsələ də var. İnsanlar Buyurun. Çox zaman artıq kökəlmədən, pilənmədən əziyyət çəkdikcə bunu bir depressiyaya, belə deyək, depressiyaya düşürlər, hər hansı bir arıqlama vasitələrinə üst tutular. Müxtəlif çaylar, bitki çayları, yanlış pəhriz və sonda onların orqanizmində daha ciddi fəsadlara gətirib çıxarır. Düzgün hesab edirsinizmi ümumiyyətlə həmin bitki çaylarından istifadəni və ya pəhriz hansı formada olmalıdır ki, orqanizmdə fəsadlara yol açmasın? Bilirsiniz, biz bayaq da qeyd etdik. Bu xəstəlik xroniki xəstəlikdir. Yəni, bugün siz internetdə axtarış sistemində test şəki vermə, diyet adı ilə axtarış versəz, 2 milyon üzərindən bir nəticə ilə qarşılaşacaqsınız. Həmçinin pəhriz seçimlərindən. Bugün 2000-ə qədər pəhriz çeşidi ilə rastlaşa bilərsiniz. Çox təhlükəli olan bəzən gənclər monodiyetlərə müraciət edir və bu qısa müddətdə bəlkə hər hansı bir nəticələr əldə etsələr də sonra bu sağlamlıq hesabına həm də uzun müddətdə təbii ki nəticələr yenidən geri qayıdır və bir üzərində də sağlamlığına fəsadlar gətirir. Təbii ki, bu düzgün deyil. Yenə də piylənmənin modifikasiyası və profilaktikası ömür boyu sizdə yarana biləcək vərdişlərlə etməlisiniz. Bu fiziki aktivlik seçimində də belədir, qida seçimlərində də belədir. Diyet dedikdə adətən insanlar bir məhdudiyyət anlayır və müəyyən bir periodu anlayır ki, bu periodda mən müəyyən qidalardan uzaq duracam, sonra nə istəyirəm edəcəm, bu tamamilə yanlış yanaşımdır. Ona görə elə bir sağlam qida seçimləri olmalıdır ki, siz onu ömür boyu əməl edə biləsiniz. Və yaxud fiziki aktivlikdə də bu belədir. Bəzən insanlar yüksək motivasiya, təbii ki, bu yolda çox vacibdir. Yüksək motivasiya fonunda, məsəl üçün, ilk ay çox, nə bilim, həftədə 3 dəfə ağır fiziki aktivliklə məşğul olmağa üzərinə söz verirlər. Amma bu adətən təcrübə göstərir ki, bu çox qısa müddət davam edir. Bir ay, iki ay. Buna görə fiziki aktivlik seçimində də ən gözəli odur ki, siz uzun müddət davam edə biləcəyiniz bir seçin. Məsəl üçün, bu adi yürüyüş olsun, amma siz bilin ki, bunu ömür boyu edəcəksiniz. Əsmər xanım, qeyd edirsiniz ki, düzgün qida seçimləri olmalıdır. Tövsiyə vermək üçün tamaşaçılarımız, indi bizi izləyən tamaşaçılar yəqin ki, ağıllarında bir sual yaranır. Bəs nə yeyək, nə içək, rasionumuza nələri daxil edək? Hansı qidaları sadalaya bilərsiniz ki, mütləq qida rasionuna daxil edək və hansıları da sadalaya bilərsiniz ki, onları tamamilə kənarlaşdıraq? Tamamilə kənarlaşdırma, belə deyək, hər zaman mümkün olmur. Amma Ümumdünya Səhiyyə Təşkilatında məsləhətləri ilə hətta belə bir kampaniya keçilmişdi, Five a Day kampaniyası. Yəni, gündə 5 porsiya meyvə-tərəvəz. Meyvə-tərəvəz təkcə hissəsindən danışırıq. Bu, bir porsiyanın 80 qram olduğunu nəzərə aldıqda, yəni ortalama insan gündə 400-500 qram sırf tərəvəz meyvə almalıdır. Təbii ki, sağlam qida balanslaşdırılmış qidadır. Biz yəni, nəyisə tamamilə xaric edin demirik. Burada yağlar da mütləqdir, burada zülal da mütləqdir, burada bizim aldığımız karbohidratlar da mütləqdir. Sadəcə seçimlərimizi düzgün quracaq. Məsəl üçün, bu şəkərdirsə, bunu təbii halda biz zaten meyvələrdən alırıq və yaxud zülalımızı, yağlarımızı sağlam trans yağlardan deyil, sağlam yağlardan alırıq. Soyuq sıxım bitki yağları olsun, istər mətbəximizin ən gözəl kərə yağından alırıq. Yəni, burada balansı qorumaq və düzgün, hər qida seçimi üçün düzgün olanı etmək doğrudur. Təşəkkür edirəm sizə, Əsmər xanım. Çox sağ olun, çox maraqlı məlumatlar verdiniz bizə, minnətdaram sizə. Biz də davam edirik, hörmətli tamaşaçılar və mən sizə xatırlatmaq istəyirəm ki, studiyamızın qonağı həkim dietoloq, piylənmə üzrə mütəxəssis Əsmər xanım Kərimli idi. Biz piylənmə, onunla necə mübarizə aparmaq olar, düzgün qida rasionu necə olmalıdır, bütün bunlardan danışdıq, qida bələdçisinə baxırsınız. Sırada isə haqda cavablandırır rubrikamız var. Bu rubrikada Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşı Nərminə Şabanova qida təhlükəsizliyi sahəsində neqativ hallarla rastlaşdıqda nə etmək lazımdır sualını cavablandıracaq. Qida təhlükəsizliyi sahəsində neqativ hallarla rastlaşdıqda nə etmək lazımdır?
Ticarət şəbəkələrində məhsul alarkən ilk növbədə məhsulun üzərində göstərilən etiket məlumatlarına qablaşdırmaya, habelə onun saxlama şəraitinə diqqət yetirmək lazımdır. Qablaşdırma tam olmalıdır, hermetikliyi pozulmamalıdır. Mütləq məhsulun üzərində məhsulun tərkibi, istehsalçı müəssisənin adı və ünvanı, çəkisi, qida və enerji dəyəri və xüsusən də məhsulun istehsal və son istifadə müddətinə diqqət yetirmək lazımdır. Mütləq də qeyd etmək lazımdır ki, xarici dillərlə də yanaşı məlumatlar mütləq Azərbaycan dilində olmalıdır. Çəki ilə satılan məhsullar alarkən isə ilk növbədə məhsulun xarici görünüşündə, rəngində, dadında, iyisində və digər əlamətlərində hər hansı bir dəyişikliyin olmasına diqqət yetirmək lazımdır və hər hansı bir dəyişiklik hiss olunduqda, müşahidə edildikdə həmin məhsulların alınmasından çəkilmək lazımdır. Əgər sizin də qida təhlükəsizliyi ilə bağlı hər hansı bir sualınız varsa, 070 24 24 724 nömrəsinə WhatsApp və ya mesajla, eləcə də qida@airbtv.az mailına göndərə bilərsiniz. Mütəxəssislər bu sualları cavablandıracaq və siz növbəti verilişlərdə bütün suallarınıza cavab tapmış olacaqsınız. Bizdən isə bu qədər. Siz qida bələdçisini izlədiniz. Təhlükəsiz qida ilə sağlam gələcəyə gedən yolda bələdçiniz bizik və sizinlə mən idi Maysel Fərziyeva. Hər həftənin bazar günü saat 19:25 AIR 24 TV-də qida bələdçisini izləməyi unutmayın. Salamat qalın, görüşəcəyik.